Azərbaycan bir qadınıyam. Buyurun. İlham Əliyev də Azərbaycan prezidentidir. Mən ona müraciət eləmək istəyirəm büyünlərim. Buyurun. Ailənin başçısına müraciət eləmək istəyirəm. Mən keçən dəfə də müraciət elədim. Heç bir cavab olmadı. O birinci danışan oğlan dedi ki, davamı gəlsin. O elə bilir bu işin davamı gəlməyəcək, gələcək. Qoy davamı gəlsin. Mən ona deyirəm ki, ay İlham Əliyev, mən sənin atan qadırıyam. Heydər Əliyevin qadırıyam. Mən bugün səndən tələb eləyirəm. Mən bununla üçüncü dəfə sizə müraciət eləyirəm. Niyə insanları eşitmirsiniz? Niyə cavab vermirsiniz? Siz daşın, divarın, heyvanların prezidentisiniz, yoxsa insanların? İnsanlar mələşiriyə, insanlar axtarır sizi. Siz haradasınız? İtmişsiniz, batmışsınız, lal olmuşsunuz, kar olmuşsunuz. Nə olubdu? Bu insanlara niyə cavab vermişsiniz? Belə insan kim götürəndə siz kimsiniz ki? Prezident siz cəmatın qarşısına qalmalısınız. Yox, prezident deyilsiniz bizim kimi adi vətəndaşınıza niyə cəmata cavab vermişsiniz? Nə adi vətəndaş kimi, prezident kimi siz bu xalqı niyə saymırsınız? Bu cəmatı niyə saymırsınız? Ay İlham Əliyev, cəmata bir belə zulümlər olur, niyə saymırsınız? Siz bu cəmatla işləmirsiniz. Elə bu Azərbaycan tək sinaləyəzən ibarətdir. Niyə bu cəmatı saymırsınız? Niyə bu xalqı saymırsınız? Niyə bu xalqı eşitmirsiniz? Niyə bak, bu boyda 5 ayda danışılır, insanlara olan dəyişikliklərdən, zülümlərdən siz buna nətər laqeyd qala bilirsiniz? Ki siz bunu bilmirsiniz. Siz bunu Allah gözəl bilirsiniz. Hələ indi mən görürüm siz cavab vermişsiniz. Mən deyirəm elə bu işin təşkilatçısı sizsiniz. Hikmət Həsənov kimdir? Haram çaq qaldı o. O haram itidir. O sizin itinizdir daha yerinəm. Nəcməddin Sadıq o sizin itidir. Də Rusiyan itidir, sizin itidir. Niyə bunlar bu cəmatı bugünə qoyursunuz? Bax, indi mən fikirləşirəm o günün qardaşımız danışdı, anar qardaşımız. Allah Azərbaycan yaxşı olanlarını qorusun. Elmar, Elmar. Danışıqdı mən. Elmar, hə, Elmar qardaşımız. İndi biraz efirdə adam biraz həyəcanlanır. Hə. Elmar qardaşımız danışdı. Elə bilirsiniz, Azərbaycanda elə olanlar azdır. Siz, İlham Əliyev, siz elə olanları məhv edirsiniz, sındırırsınız. Lazım olacaq, sizə lazım olmasa da bu vətənə lazım da olurlar. Siz hara baxırsınız? Nə eləmək istəyirsiniz? Deyim, biz bilək, biz sizi gözləyirik. Deyirlər, ey bu cəmat yatıbdı, yatmayıb valla. Biz sizi gözləyirik. Biz elə bir xalqıq ki, elə bir humanist xalqıq ki, biz ən pis oğlumuzun da qədrini bilirik. Biz sizi gözləyirik ki, görək bu hava ayılacaq. Bu hava cavab verəcək. Bu cəmatı nə vaxt sayacaq? Bir, beş on adam deyir, bu Azərbaycan parasıdır. Elə parası da olsun sən. Yaxşı, sənkilərdir parası. Amma Azərbaycan parası xalqda var. Sən bu xalqı niyə saymırsan? Sən bu xalqı niyə eşitmirsən? Mən o gün səninlə xahiş etdim ki, sən oğlun xəstə olub, yüyüdürmüşsən samaryotdan nə birim İsrailə Türkiyəyə. Akif kişinin, Tofiq kişinin oğlun dedi, əyağı xəstə dedi. Buna baxmadım. Niyə o insanları izləmədin? Niyə o insanları sən oğlun əsikdir, oğlun oğlu. Yoxsa o özü səndən əsik kişidir. Yan yana qoysa vallah sizdən artıqdırlar hər şeydə. İlham Əliyev, sən deyirəm, ey mən bunu. Bax, Zərifə xanıma belə bir sən deyirəm bu sözü. Heç olma elə eşi. Zərifə xanım yaxşı qadın olub, Azərbaycan qadın olub, yaxşı qadın olub. Onun adı ilə deyirəm, ey sən niyə eşitmirsən bu xalqı? İndi mən belə fikirləşirəm ki, Elmar danışandan sonra fikirləşirəm ki, yox, bu daş divar dilləndi, bu daş divar həyəcana gəldi, insanlar yerində dayana bilmir, eşidənlər bilənlər. Sən dillənmirsən. Beni fikirləşirəm ki, İlham Bey, sizə də müraciət edirəm, Qurban Bey də. Buyurun. Bəlkə bu adam
adamı təhriflər, deyirlər, prezident yaxşıdır, ətrafı pisdir, belə deyirlər daha. Deyirəm, bəlkə bunu təhriflər, bəlkə ilə ətrafı bunu təhrifdir. Niyə ki, onlarda zaten görmürük, hərbi çevrilişlər, prezidenti təhlilər. Deyirəm, bəlkə belə bir şey var. Hər şey ola bilər. Divardaş da dinlənir, divar da dinlənir. Hər şey ola bilər. Bir şey var, İlhan Bey. Ola bilər elə bir şey. Olar, olar, hər şey olar. Biz bu işimizlə yanındayıq da, Ali Başkomandan yanında təbii ki, reaksiya olmalıdır. Elə bir şey varsa, o tək qalıbsa, onu təhliflərsə, Zakir Həsənov kimi alçaqlar, Nəcməddin Sadıqov kimi satqınlar, xainlər, Hikmət Həsənov kimi pozul sət kişilər. O Hikmət Həsənovu verələr mi? Mən bilərəm, onları neyin yerəm? Yəni, bunlar, bu hava həkimi bizi əzməlidir. Qoy, İlham Əliyev, dur, müraciət elə xalqa, sən arxanda duraq biz, yazıqdır bu xalq. Sən itilməyə Azərbaycanı yer üzündən silmək istəmə. Sən bizi pis vəziyyətdə qoyma, insanların əsəbləri ilə oynama. Yazıqdır, bu millət, Allah biz yazıq. Bax, torpağımızı da əlimizdən al. Sən böyrün başın məmurlar var, ey. Mən kətdə yaşayıram. Torpağımızı da əlimizdən alırlar, malımızı da əlimizdən alırlar. Hər şeyimiz güzəlim. Bax, bu dağa yaxınlaşamazsan. Bu dağ deyirlər filan məmurundur. O dağ filan məmurundur. Bu torpaq filan məmurundur. Nə bilim, bu ferma Elçinqul evində yaxın durmaq olmaz. Bu ferma Kamal Əddin yaxın durmaq olmaz. Biz nə ayıraq? Bax, dinə, nə olar? Çıx dinə, dinə ki, amillət. Özünüzü qırın, basın. Gəl, yıx bizi. Zəhərlə öldür biz qutaraq da. Biz çıxış yolu tapırıq axı. İlham Əliyev sənin əlindən. Sən əlindən biz çıxış yol tapa bilmirik. Sən məmurları bizi qırır. Sən niyə deyirsən ki, Azərbaycan 30% yaşasın, qalanlar ölsün, niyə? Valla sən qalan yenə biz olacaq, bax bu kasıb zaman. Bəli, tamamilə doğru. Sən əgər təhliflərsə bu alçaqlar səni, sizi təhliflərsə bu alçaqlar, müraciət edin bizə, nə olar? Biz sizin arxasındayıq, biz Azərbaycanın ən pis kişisinin də arxasındayıq. Biz sizin arxasındayıq, nə olar? Təşəkkür. Müraciət edin cəmat. Təşəkkür edirəm. Yoxsa heç kəsin əsəbi dözmür. İlham Əliyev, mən sənlə nəvəyə heç kəsin əsəbi dözmür. Görsən amalara, ata çıxır orada ağlayır. Sən dədən çıxır cəmatın qabağını ağlasaydın, ağlardım. Bana elə bir Heydər Əliyev çıxır, mən o adama böyük hörmətim var. Amma sən, siz elə bir oğlu döyüsün. Bana indi çıxır Heydər Əliyev ağlayır ki, mən balamın başına bu oyunu yedirmirəm. Mən balamın başına belə eləyiblər. Deyə bilmirəm, Allah mən tanıram deməyə. Siz nə ararsınız? Özünüzü qoyun o bəyək ağlayan kişinin yerini. Nə ararsınız? Siz nə harmaq istəyirsiniz? Deyin, biz biləyik. Nə olar? Sən Azərbaycan cəmatın prezidentisən da. Biz dərdimizi kimə deyək? Nə qədər qaçaq da Allah bıraq Azərbaycandan? Nə qədər bir qeyrətdir, qiriyyətdir, ağıllı, kamallı, sabahlı uşaqlarımız çıxsın, geçsin sizin əlinizdən, İlham Əliyev. Sən məmurların əlindən. Bəyəxlərim, baxıram YouTube-da. Gecə saat 12-də əllərdən bom alıb gedib evləri sökürlər, maska. Sən haradasan? İstəyirəm ki, ölmüsən, amma ölməmsən axı. O yerə çıxartma da, o yerə çıxartma ki, bir kət qadını səndən bezsin, incisin, sən ana kimi həm məsləhətirsin, həm də səndən tələb eləsin. Sən vətəndaşın gecə Roman evini niyə sökürlər? Yazıq da ölür, bu nə deməkdir? Bax, mən torpağımı sən məmurun gər əlimdən alıb, bir-iki dənə mala baxırıq, ferma tikir, əti sütü bizdən ucuz verir özünkilərə. Biz heç nə satanmırıq, biz olmuşuq pis gündə. Yarışdırıb hamısını alıqlar əllərinə. Aydındır. Xalq heç nə bilmir. Nə malımızı sata bilirik, nə əhdiyimizi sata bilirik. Sən pomidorunu fuğra ilə daşıqlar rəsiyyə, mən qonşum pomidor... Çoxlu zənglər gəlir. Allah razı olsun. Siz danışdırsınız. Bəli, bəli. Bəli, bəli, buyurun. Çox danışırıq da. Mən prezidentə deyirəm, bir də müraciət edirəm. Qulağı aş eşit, mən cavab verim. Aş eşit deyil, qulağı aç eşit, yazıqdır bu cavab. Mən prezidentə müraciət edirəm, ey İlham Bey. Təhlənimsə, qoy bizə desin. Bu məmurlar, bu alçaqlar onu təhliyirəsə, özü qudurduq onları. Qudurduq, indi onu təhliyirəsə.
Kimlerse dinlensin. Dinlensin, biz onun arkasında duralım. Oldu. Bu terkar işi böyle geçmiş. Yok, geçmedi. Hakkı onu tutacaktı. O terkar hadiselerinde ölen oğlanlarımızın hakkı hiç de olmaz, onu tutacaktı. İnşallah. Ben ona müracaat edeyim. Ay ben. Prezident, ay İlham Əliyev. Bu cemaat eşi. Bu cemaatın kapağında kişi kimi durabilirsen dur. Duramırsan istifa ver git. Alo. Buyurun buyurun, nefirdesin. Alo. Bəli, bəli. Alo, akşamız gelirdi. İlham Əliyev, bəriniz gelir. Aynen bəli. Mənim bir fokus, mikro infarkt etsizdi bu tarafa kadar. Mənim düşün başa düşün. İnanın sizin neden inanmış. Allah sabrı versin. Ay ki, aa, o hikmet hesabımı sıfatına bak be anam benim. Ben görüyorum da ikinci infarkt et. İkinci bir ruh. Bir de sana birleşimle vursa, kaptanı diğer yere yolluyorlar. Ay bunu başa düşmeyi ben sen dedi. Ayağınızın altında ölür. Ay bu parak başına neylendi. Ay hiç bunu diye kurban benle kimi dahi adam yedi. O tarife de lan görür. Ay bunu bu indi ekibi bizi bu 30 ilde. 20 ile adamlarımızı öldürürler. Ay kasten. Ay bu camada, camadı bile öldürmüyor. Valla camat dönemdi. Aydındır, aydın. Olmaz, her şey ne hak var, ne adalet var. Harda hak var, harda adalet. Bu bir de az prokuror da bakır. Kekeme de bakır. 5 ayda bunların hamısını da bilir Prezli. Hamısını bilir. Aydın, aydın. Oldu. Ha bu Moskva'nın şeydi, ordunun ruhunu kırma. Ordunun ruhunu kırma. Ha Moskva'nın İran'ın siparişiydi bunlar. Ha bu millet öldürmeyin bile şeyle. Daha öldük ketti. Derin mikrofon kesildi. Biraz sinirli. Sen ne tere? Birbirine laf et. Hikmet Hasanoğlu'nun bir gram günahı yoktu. Aydındı. Ben sana ara bakırdım. 2000 nefer olmuyor. 10 nefer olur. Ara bakırdım. Bunun kayda kanuna yeri değiştirmeli. Yoksa yok. Benim müracaatim buradan Azerbaycan analarınadır. Bütün Azerbaycan kadınlarınadır. Aziz hanımlar, biz hemşe bu öz yoldaşlarımızın arkasında heder kimi durmuşuz. Bugün de biz vacif lazımız o yoldaşlarımıza, oğullarımıza, kardeşlerimize. Bizim bu yaşımızdı ki, benim şahsen bu yaşımdı ki, ahıl yaşımda. Ben nevelerimin geleceğinden korkuram. Oğlan nevelerimin geleceğinden korkuram. Bu biaburçu. Bu tür faciye bizim halkın başına gelmemeli. Gelipse analar kalkın ayağa, kurban olun size. Kalkın Elmar kimi oğlunun arkasında durun. Ne de bu kadar bu halkın günahı ki bu halk sürünür. İnanın ki ben bütün rayonların kentlerinde oldukça ben kentlerde öyle şeyler eşitirim ki, öyle müracaatler görürüm ki. Hiç de bizim halkımız avam halk değil. Siz bilin ki biz dünyanın sağlık seçilen halklarındanız. Hayseliyim sizden. Mehriban Hanım. Yok, eğer görünür İlham Bey'in çatmırmışsa, görmürse, bunu eşitmirse, yani sizin kızlarınız, siz görmürsünüz mü anaların ahın ağlasını? Eşitmirsiniz mi bu halkın nalesini? Hayır, söyleyelim, kalkın ayağa, cevap verin bu halka. Bu ne demekti, bu ne faciyedi, bu ne iğrenç hakkı çıktı bu oğulların çiftlerin başına gelipti. Azerbaycan oğluna layık olmayan sözler yazdı efendimizin. Bu ne olan şeydi ki? Bu bizim halka has olmayan bir hususiyetti. Herden götürülüp bu oyunlar, cinayetkarlar onu teşkil eden, o oturan, o başta oturan hikmet deydi. Ne bileyim o birisiydi, kanlarıydı. Adi sıravi herbisi hiç vakit o hareket edebilmez. Siz bilmişsiniz ki bu ülkede hansı ülkede biz yazmıyoruz. Her bir askere giden valideynler esim esim gelir ki uşağın geçsin orada. Halkına hizmet eylesin. Siz ne danışırsınız? Bu ne oyundu? Bunu kim oynuyorsun salıp ortaya? Çıkardın halkın karşısında o insanları cezasını verin halkta dincelsin bir görsün dedi bu. Bu ne olan şeydi? İnanmalar mı size bundan sonra? Kim nevesini, kim oğlunu size itibar edip halkı görmeye, terbiye gönderen? Böyle musibet var mı bunu bize yaşatırsınız bu yaşımızda? Torpağımızdan olduk, elimizden olduk, halkımızdan olduk, yurdumuzdan olduk, ölülerimizden olduk. Dersi biz dözürdük ki biz müstakilliğe çıkmıştık. Bu mu bizim müstakilliğimiz? Bu mu bizim hayatımız? Bu ne demekti? Kim nevesini, oğlunu bundan sonra asker gönderebilir? Hayır edeyim sizden, Mehriban Hanım, İlham Əliyev, hayır edeyim sizden. Amç veririm size o atanızın, ananızın o ruhuna. Kalkın bu zaman hatası.
məni bağışlayın, mən çox əsəbiyəm və dözə bilmirəm mən bu vəziyyətlərə. Biz o gəlinlərin anasıyıq, biz o əzab çəkən gəlinlərin hamısını öz, elə bilək bizim qızlarımızdır, analar qalxın ayağa. Bu nə deməkdir? Səsinizi qaldırın. Belə zulm olar mı ki bizim bu xalqımıza olundu? Bu nə deməkdir? Bu cür oğulları, Elmar kim oğul bizim müdafiə naziri olmalıdır. O generalımız olmalıdır, onun başına and içilməlidir. Dünən mən ona qulaq, iki gün ona qulaq asandan sonra mən özümdə bir sakit, bir rahatlıq tapıb yata bilmişəm ki saat. Üzür istəyirəm, bağışlayın mənim əsəb olduğuma görə mənim. Xahiş edirəm.